Salam, Riyalın TV efirdədir. 24 mart bütün dünyada vərəmə qarşı mübarizə günü kimi qəbul edilib və vərəmə qarşı mübarizə tədbirləri də dünya ölkələrində olduğu kimi Azərbaycanda da ildən ilə gücləndirilməkdədir. Və şübhəsiz ki, vərəmin yaratdığı səbəblərdən bir neçəsini biz sadalaya bilərik, amma onlardan biri tütün çəkmədir. Və əlbəttə ki, biz verilişimizin gedişatında bu məsələyə də xüsusi toxunacağıq. Hazırda isə verilişimizin qonağını təqdim edirəm. Qonağımız Azərbaycan Respublikası Elmi Tədqiqat Ağciyər Xəstəlikləri İnstitutunun fiziatrı İlham Qasımovdur. İlham müəllim, hər vaxtınız xeyir olsun. İlham müəllim, əvvəlcə tamaşaçılarımız üçün gəlin bir məlumat verək ki, vərəm xəstəliyi nədir? Və bu xəstəlik nəyə görə bu qədər cəmiyyət üçün qorxuludur? Kamran, mən çox sağ olun, fürsətdən istifadə edib. Mən bütün həm dostlarıma, tanışlarıma, Azərbaycan xalqının Novruz bayramı ilə təbrik edim. Və mənə imkan yaratmışsınız bu xəstəlik barəsində məlumat verəm. İnfeksiyon, xroniki infeksiyon xəstəliyidir. Yəni ki, bu xəstəlik uzun müddət və mənşəli bunun infeksiyadır. Robert Koch tərəfindən 1800-ci illərdə bu aşkar olunu var. Onun bir neçə növü var, insan tipi var, iri boynuzlu tipi var, quş tipi var, gəmrici tipləri var. Yəni, bu beləcək. Yoluxma əsasən vərəm xəstəlikləri hava damcı yolu ilə baş verir çox vaxtı. Əsas yol budur. Və bu xəstəliyin, bilirsiniz, bizim eradan qabaq, hələ qədimi Misir dövründən indiki zamanacan bu xəstəliyi var. Yəni, insan özünü tanıyandan bu mübarizə gedir vərəmlə. Vərəmin mübarizəsində, müalicəsində antibiotik erasından qabaq və antibiotiklar çıxandan sonra era başladı. Baxmayaraq ki, antibiotiklar təzə icad olunub, yenə də bu xəstəlik mövcuddur, var. Vərəmlə mübarizə daimi davam edir. Vərəmlə mübarizə aparmaq üçün burada tək tibb işçilər tərəfindən yox. Xalqın özü gərək mariflənə. Nə etməliyik? Bax, mariflənmənin yolları nədir? Mariflənmə, bilirsiniz... Nə edək ki, yoluxmayaq? Bilirsiniz necədir? Bax, bu xəstəliyin bir xüsusiyyəti odur ki, biz sizdən əvvəl söhbət elədik ki, o xəstəlik o saat bilinmir, necə baş verir. Həyat tərzi bizdə çox gərgindir. Xəstələrdə çox vaxtı deyir, tez yoruluram, axşamlar yuxum pozulur, əsəb gərginliyi olur, cüzvi az səviyyədə su fibrilitet deyir, çox aşağı səviyyədə uzun müddətli hərarət gedir. Başlayır xəstələr arasında arıqlamağa baş verməyə və bunların hamısı çox vaxtı obrisi xəstəliklərin üstündə yozuruq və insanlarımızı, xəstə pasiyentlərimi ki dindirirəm, müxtəlif vəzifədə olur. Kimə sual verirəm ki, sizdə belə bir xəstəlik olub, deyirsiniz, nə danışırsınız? Nə nəsilimizdə var, nə əsilimizdə var? Heç ağılına gətirmirlər ki, bunlar. Bu xəstəlik bunlarda baş verə bilər. Mənə sonradan qazanılan bir xəstəlikdir. Bəli, baş verə bilər. Amma indi sual qoyulur. 100 nəfər yoluxursa, onun təxminən 6-7 nəfəri xəstələnir. Yəni ki, bu vərəm mikobakteriyası bu hər yerdə var. Bunun haradasa bir 6-7 nəfəri yoluxursa, onun da payına kimlər düşür? Bizdə təhlükə qrupu deyirlər, qrupa risk. Orada uzun müddətli şəkərli diabetlər xəstəliyi, onkoloji xəstəliklər, revmatizmdan xəstə olan adamlar kim uzun müddət hormonal preparatları qəbul edirsə, onlar müxtəlif immunodefisit şəklində olan xəstəliklər, birinci növbədə HIV-dir, sonra axırıncı vaxtları bu COVID-19 bunlar baş verir və bu vərəm mikobakteriyası belə adamlara daha tez qonur. Tez qonur və müxtəlif şəkillərdə gedir. Bəli, bunları da tapmaq üçün ümumi səhiyyə şəbəkələrində ilk növbədə maarifləndirməkdən başqa əşkarlanma olmalıdır.
Sırf buna məşğul olmalıdır. Onu sadaladığım ki, təhlükə qrupları var, onların arasında daima həkimlərə tapşırmaq lazımdır ki, bu cəmaat arasında kim gəlir? Şəkərli diabet gəlir, müraciət edir. Neçə dəfə görürsən, maraqlanıb görürəm ki, bunlar rengi müayinədən sadəcə olaraq vaxtı-vaxtında keçmirlər. Burada yəni bir konkret tələb var ki, rengin müayinə olmalıdır. Elementar bir söz deyim ki, vaxtı-vaxtında keçmirlər. Bunu bir tərəfə qoyaq. Sonra bilirsiniz, indi bizim millətimizin öz mentaliteti var. Ona biz stigma deyirik. O nə deməliydi? Ailədə bu problem baş verirsə, vərəm xəstəliyi. Analar, atalar deyir ki, mən qızımı müalicə eləyin gizli. Gizlədirlər. Və çox vaxtı bu xəstələr gedir müxtəlif peşəkarların əlinə düşür. Ancaq fiziatrın əlinə yox. Və onun nəticəsində onların çox vaxtı o xəstəliyin müalicəsi düzgün aparılmır. Ona görə ki, o sahədə onların təcrübəsi yoxdur. Yəni, o protokollara əməl olunmur. Bəli. Ondan da başqa, belə söz, o gizlətmə xəstəlikdə gecikmənin səbəblərindən biri olur. Və ən böyük bəla axırı vaxtları vərəm mikobakteriyanın davamlı formaları, ştamları baş verir. Davamlı. Yəni, hökumət tərəfindən, səhiyyə tərəfindən verilən pulsuz dərmanlara qarşı vərəm mikobakteriyasında davamlı baş verir. Yəni, bu dərmanı verirsən, heç bir effekt əldə etmək olmur. Onları bütün dünyada bu problem var və ona görə də bizim institutda bir nömrəli dispanserdə, müxtəlif böyük şəbəkələrdə, səhiyyə sistemində aparat var, onun adını biz qoymuşuq, GeneXpert. Bəli. Molekulyar genetik, yəni ki, molekulyar genetik səviyyəsində aparan bir müayinədir. Orada qısa bir müddətdə gün ərzində təyin olunur ki, bu vərəm mikobakteriyası həssasdırmı, yəni ki, verilən preparatlarına verə və yaxud da ki, davamlıdır. O çox zəruri, önəmlidir. Bizi çox böyük kömək eləyir o, onu təyin eləmək. Amma iş bundadır ki, xalq özü, insanlar özləri mariflərini başa düşməlidirlər ki, bu fikirdən uzaqlaşmaq lazımdır. Evladında, dostunda, oğlunda, kimlə görürsünüz bu simptomlar var, lazımdır o söhbətlərə uymağa. Gedib mütləq vaxtında müayinə eləyib, nə qədər tez müayinə eləsük, vərəm sağalandır. Vərəm sağalan xəstəlikdir. Bəli, bəli. İlk şüarımız budur. Sağalandır. Şərait yaratmaq lazımdır ki, o xronik olsun. Xroniki xəstəlik. Bax, xroniki xəstəlikdə böyük problemlər var. Təsəvvür edirsiniz, 12 ay, 1 ilə yaxın xroniki xəstələr dərman qəbul edir. Həm gözdür, həm işitmə qabiliyyətidir, mədə-bağırsaq pozğunluğu, nevroloji pozğunluğu, bütün daxili orqanları müalicənin nəticəsində zədələnir. Aha. İlham doktor, bir vacib məqamı da vurğulayaq. Mən elə verilişin əvvəlində qeyd etdim. Tütün, tütünün vərəmin yaranmasındakı birbaşa rolu. Və verilişdən öncə də biz söhbət eləyəndə məlum oldu ki, doğrudan da tütün vərəmin yaranmasında və yayılmasında mühüm əhəmiyyətə malikdir. İndi gəlin, biz bunu aydınlaşdıraq ki, tütün insanlarda necə vərəm xəstəliyinə yol açır, o vərəm çöplərini oyadır? Çox sağ olun, suala görə bu problem... Öz Azərbaycanda bu problem gəncləşməkdədir geri gəlmişkən. Bəli, bəli, çox böyük problemdir. Bilirsiniz, məsəl üçün, biz tam bu dəfə söhbət eləyəndə dedik ki, Robert Koch tərəfindən bu vərəm mikobakteriyası tapılıb. Sual verilir, tütünün burada rolu nədir? Tütünü, siqareti istifadə edən adamlarda uzun müddət xroniki, ağciyər, obstruktiv xəstəlik baş verir. Yəni, bronxlarında uzun müddət tüstünün nəticəsində, mən hələ o tüstünün tərkibində radioaktiv poloniyada tutmuş kanserogenləri hələ demirəm, başdır silik kişələri hədsiz dərəcədə şişməyə, bəlğəmin ifrazı orada pozulmağa və ağciyərin yuxarı pay daha çox aşağı paylarda ventilyasiya pozulur. Yəni ki, ağciyərin
öz fəaliyyəti, müqamət edici fəaliyyəti uzun müddət siqaretin çəkmə nəticəsində zəifləyir. Yəni funksiyasını itirir demək olar. Bəli, bəli, zəifləyir və bunun nəticəsində biraz ifadəyə görə üzrəsim. Elə bir ki, torpaq şumlanıb bir dənə gözləyir ki, bir toxum küsünüsünə inkişaf eləsin. Bu vəziyyəti salır siqaret çəkməyə. Bu nəticəsində bu görürsən ki, çox vaxtı bu vərəm xəstələrin arasında siqaret çəkən çoxdur. Çoxdur. Bəli, siqaret çəkən çoxdur. Bəs mübarizə tədbirləri necə getməlidir? Məsələn, tutaq ki, yeniyetmələr arasında siqaret çəkmə problemi doğrudan da böyük bir problemdir və qeyd olunur ki, burada psixoloji amillər var. Tutaq ki, yeniyetmələr özlərini sübut etmək istəyirlər yaxud ailədə problemlər olur, çıxış yolunda siqaretə görürlər. İndi ümumilikdə bax biz bu mübarizə tədbirləri çərçivəsində nə etməliyik ki, İnsanlar bilsin ki, tütün birbaşa vərəm, yaxud elə ağciyər xərçənginə yol açan ən böyük səbəblərdən biridir. Kamran müəllim, mən bunu görürəm ancaq maariflənmədə. İlk növbədə o uşaqlar ki, məktəbdə oxuyurlar, institutda oxuyurlar. Baxırsan, görsən ki, böyük ofislərdə, lüboy bir ölkələrdə siqaret çəkməyə görə böyük ümumiyyətlə cərimələr olunur hər yerdə. İngilislərdə bir misal var, deyir, sözün siqare çəkmək hüququnuz orada qutarır, harada mən burnum başlayır. Hər yerdə böyük qadağan olur. Böyük biznesmenlər fikir verir ki, hər dəfə onun işçiləri iş yerindən düşürlər aşağı, siqareti baxır, neçə dəfə gün ərzində çəkir, vaxtına baxır, görür ki, bu 3 saat ərzində yarım saat ancaq gedir siqare çəkmək. Amma burada ən əsas rol maariflənməlidir. Əl-əxsus uşaqlara anası, atası, qohumları, böyükləri, bundan başqa məktəbin özündə hər dəfə bu barədə danışmaq lazımdır. Hələ ki, siqaret çəkən adamlar mən bir xeyir görməmişim. Başqa problem çıxır ortalığa. Bu siqaret çoxdandır Dünya Səhiyyə Təşkilatından kiçik narkotik qrupa kimi qiymət verirlər. Yəni ki, insanda ona qarşı asılacaqlığı yaranır. Asılı olur onun. Narkotiklər kimi. Bəli, bəli, kiçik qrupa sayılır o. Və siqareti atmaq üçün həqiqi çox problemlər yaranır, çətinliklər yaranır. Nə deyim, mən özüm bir xeylə vaxt siqaret çəkmişəm. Bir xeylə vaxt atdım, 10 ildən çoxdur mən siqareti atmışam və bir şey başa düşdüm. Əgər insan istəyirsə siqaret atmağa, o onu atacaq. O onu atacaq. Əsas odur ki, insanda iradə olsun. Və başa düşsün ki, bununla ancaq ziyandan başqa heç bir şey baş verə bilməz. Çox belə təhlükəli bir amildir. Biz otururuq dispanserdə, poliklinikada, müayinə edirik, vərəm axtarırıq. Vərəm axtararıq biz o rengiroloji kliniki bütün... Görürük ki, vərəmdən başqa yanaşı xərçək də çıxır. Hətta ağciyərdə. Ağciyər xərçək də, hələ vərəmi taydemirəm, ağciyər xərçək də çıxır və sual verirəm. Deyirəm ki, siqaret çəkirsən, deyir, bəli. Gün ərzində ən azı 2 paçka siqaret çəkənlər var. Ən azı. Və 20 dəfə daha çox siqaret çəkənlər arasında ağciyərin xərçəngi daha tez baş verir. Bu, sübut olunmuş faktor. Yəni, tütün ağciyər xərçənginə yol aça bilir. Bəli, o, yəni ki, egzogen çöldən baş verən bir amildir, toksik bir amildir, kanserogenlərdir. Qazlar filan. Bəli, bəli, kanserogenlərdir və o insanın bədənində o onkoloji problemi yaratmağın meyillərinə məlumdur. Həm də doktor, mən bir sənədli filmdə də görmüşdüm ki, əslində tütün istehsalçıları tütünün tərkibinə xalis tütün yox, müəyyən siz dediyiniz maddələri də əlavə edirlər ki, daha cazibədar olsun, daha, belə deyək ki, cəlb etsin insanları, amma bu da əslində birbaşa ölümlə nəticələnir. Mən bu fikrinizlə çox razıyam, amma sözün açığı hər bir şuuru bir insan fikirləşməlidir. Bu siqareti sən evdə çəkəndə, hətta axırı vaxtları görürəm, qadınlarda da meyli yaranar, öz şəxsi işlərdir. Amma evdə uşaqlar var. O uşaqlar baxıb görür ki, bu böyüyüm, mən atam, anam, kimdirsə, bunlar siqaret çəkirlər. Onlar onun üçün normal bir şəkildə qəbul edilir ki, atam, anam çəkirsə, qoğumunca mən də onu çəkə bilərəm.
Əlbəttə. Vaxt aşırı. Yəni ki, siz təsəvvür edirsiniz, ilk dəfə Rusiya biz gedəndə oxumağa, elmi dərəcəmizə görə. Orada rəhmətə gedmiş akademik Xomenkanın bir sualı vardı bizə, yığmışdı. İlk sualı, sigaret çəkirsiniz? Deyirdi, yox. Deyir, bilsəm ki, sigaret çəkirsiniz, sizi deyir, SSR-dən qoruyacam. O da nüfuzlu adam. Yəni ki, gözümə görükmüyün. Bu dərəcədə siqaretə qarşı o insanda nifrət var idi. İlham doktor, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və doğrudan da bu vacib, cəmiyyətimizin sağlamlığı üçün çox vacib olan bu məlumatları tamaşaçılarımızla bölüşdüyünüz üçün. Qeyd edək ki, mart ayının 24-ü bütün dünyada vərəmə qarşı mübarizə günü kimi qeyd edilir və Azərbaycanda da İldən ilə vərəmə qarşı mübarizə tədbirləri güclənir. Amma qeyd olunduğu kimi ilk növbədə hər şey bizim özümüzdən asılıdır, hər şey maariflənməyimizdən asılıdır. Və şübhəsiz ki, vərəmin yayılmasında biz tütünün də mühüm rol oynadığından danışdıq. Verilişimizin qonağı isə Elmi Tədqiqat Ağciyər Xəstəlikləri İnstitutunun fiziatrı İlham Qasımov idi. Salamat qalın.